Sağlam həyat sağlam idmanın nəticəsidir. Bu deyim, idman sahəsində uğur qazananların seçdikləri devizdir. Sevindirici haldır ki, ölkəmizdə idmana maraq və qayğı çoxalmaqdadır. Məhz bu məqsədlə Azərbaycan Kempo Federasiyasının prezidenti, Kempo üzrə 3 qat dünya çempionu, əməkdar məşqçi Rauf İbrahimov kempoçuları bir araya toplayaraq Azərbaycan Kempo Federasiyasının son 7 il ərzində gördüyü işlər haqqında ilk rəsmi iclasını keçirdi. İclasda 2016-cı ildə idmançıların həm respublika daxili, həm də dünya arenasında gördükləri işlər və 2017-ci il üçün görüləcək işlərin planları, təhlili və müzakirəsi həyata keçirildi. Eyni zamanda Rauf İbrahimov çıxışında kemp idman növünün tarixindən, faydalarından danışaraq vurğuladı ki, döyüş sənət məktəbinin qədim ənənələrini yaşadan, mənəvi və fiziki mədəniyyəti öyrənən və öyrədən elmdir. Rauf müəllim, kempoçu olaraq kempon tarixindən, faydalarından və digər idman növləri ilə kempo arasında olan fərqdən zəhmət olmasa bəhs edərdiniz. Kempo öz-özlüyündə döyüş sənət məktəbidir, qədim döyüş sənət məktəbidir. Yəni, bütün bu döyüş növləri öz başlanğıcını kempodan götürür. Yəni, bu günlərim bildiyimiz kimi bütün Azərbaycanda idman növləri çox sayılı halda çoxdur. Yəni ki, bəs qədər idman növləri var ki, hamısı öz vaxtında, yəni qədimliyində hamısı öz başlanğıcını kempodan götürübdür. Yəni, bu günləri çox yəni təcrübəli də sayılmasın. Yəni judodur, kickboxingdir, sonra sandadır, kempodan götürübdük. Ardınca bildirdi ki, bu elm özündə bir çox döyüş sənətlərini cəmləşdirir. Hal-hazırda bu növü klub layiqincə inkişaf etdirir. Klubun idmançıları həm respublika, həm də beynəlxalq miqyasda layiqincə Azərbaycanı təmsil edirlər. Eyni zamanda iclasda gələcəkdə görüləcək tədbirlər, yarışlar və seminarlar barədə məlumat verərək iştirak edənlərin təklif və fikirləri dinlənildi. İclasda Kempo Federasiyasının bölgələr üzrə filiallar ilə işləmə qaydaları məsələsi də müzakirə olundu. Federasiyanın prezidenti öz çıxışında kempoçulardan daha böyük nəticələr gözlədiyini də əminliklə vurğuladı. Təşkil olunan iclasda bir çox idmançılar Kempo Federasiyasının fəxri diplomları ilə mükafatlandırıldılar. Tərtib olunanlar sırasında Real Arkido Təşkilatının prezidenti Fariz Abdullayev mənəvi dəstəyinə görə və BBC Az saytının redaktor müxbiri Lalə Əlimirzayeva Kempo Federasiyasının yeni mətbuat katibi vəzifəsinə seçilərək federasiyanın fəxri diplomu ilə tərtib edildilər. Tədbirin sonunda televiziyamıza müsahibəsində Real Arkido Təşkilatının prezidenti Fariz Abdullayev Real Arkido və Kempo idman növlərinin köklü əlaqələrindən bəhs etdi. Təbrik edirik. Xahiş edirdim ki, real arkido və kempo idman növlərinin bir-birinə olan uyğunluğundan danışasınız. Çox sağ olun təbrikə görə. Real arkido və kempo idman növlərinin bir-birinə oxşar cəhətləri ümumiyyətlə çoxdur. Əsas da başlıca səbəb orada durur ki, bunlar hibrid döyüş növüdür. Yəni, bir döyüş növündən yox, bir neçə döyüş növünün sintezindən əmələ gəlmiş bir sistemdir. Doğrudur, real aikido daha çox özünü müdafiə sənətidir. Yəni, bunun demək olar yarışı yoxdur. Qeyri-olimpiya növüdür və yarışı yoxdur. Burada beynəlxalq idman dərəcələri, seminarlar keçirilir beynəlxalq səviyyədə. 2 mayda da Allahın izni ilə 5-ci beynəlxalq seminar başlayacaqdır. Lakin kempo real aikidodan fərqli olaraq burada idmançılar özünü yarışda da sınaya bilirlər. Daha çox burada submission, grappling və bir sıra kateqoriyalar üzrə yarışlar keçirilir ki, artıq 7 ildir Rauf müəllimin də rəhbərliyi ilə demək olar ki, dünya çempionları, Avropa çempionları tituluna sahib olmuş idmançılarımız var. Yəni, fəaliyyətinə də uğurlar arzu edir Rauf müəllimin. Bura dəvət elədiyinə görə də ona da sizə də təşəkkürümüzü bildiririk. Ardınca Lalə Əlimirzayeva tədbir haqqında təəssüratlarını bizimlə bölüşdükdən sonra yeni təyin edildiyi vəzifə üçün federasiyanın rəhbərliyinə xüsusi təşəkkürlərini bildirdi. Mənim özümə də düzü gönsülənilməz oldu. Mətbuat katibi seçdilər. Çox sağ olsun Rauf müəllim. Ona da təşəkkür edirəm. Mən onu demək istəyirəm sizə ki, kempo elə bir idman növüdür ki, yəni bütün idman növləri kempoda birləşib. Kempo yeni yaransa da 7 il düzü fəaliyyətdədir. Prosi təsdiqini indi tapıb. Amma əlbəyaxı döyüş növü kimi fəaliyyət göstərib və özümüzdə gördünüz, diplomlar təqdim olundu. Onlar hamısı 3 qat, 4 qat dünya çempionlarıdır. Bizim elə rəhbərimiz, federasiyanın prezidenti Rauf İbrahimov özü 3 qat Avropa çempionudur. Yəni, oğlu Tural özü uşaq olmağına baxmayaraq dünya çempionlarıdır bunlar. Mən fəxr edirəm ki, Kempo Federasiyasının mətbuat katibi seçilmişim. Biz də öz televiziyamız adından tərtib edilənləri təbrik edir və kempoçulara böyük uğurlar arzulayırıq.
Fərdə Nizami qızı Müqabil Hüseynov, Ümid TV.